Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Şərur şəhərində fəaliyyət göstərən ticarət mərkəzində yanğın olması barədə məlumat daxil olub. Məlumatla əlaqədar əraziyə Fövqəladə Hallar Nazirliyinin Şərur rayon dövlət yanğından mühafizə hissəsinin yanğından mühafizə bölmələri 5 yanğın söndürən avtomobil cəlb olunub. Yanğın söndürənlərin operativ müdaxiləsi sayəsində yanğın daha geniş sahəyə yayılmasına imkan verilmədən söndürülüb. Hadisə ümumi sahəsi 4800 kvadrat metr olan ticarət mərkəzində baş verib. Nəticədə bazarın 9 kvadrat metr hissəsində olan bir ofis, 2 mağaza və 60 ədəd rəf yanıb. Ticarət mərkəzinin qalan əraziləri mühafizə olunub.